Ermənistan-Azərbaycan sərhədində vəziyyət nisbətən sabitləşib. Konkretas xəbər verir ki, bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan Rebeka telekanalına müsahibəsində deyib. Paşinyan sözlərinə görə Moskva Ermənistan-Azərbaycan sərhədindəki vəziyyətin sabitləşməsində əsas rol oynayıb. ATƏT-in Minsk qrupu həmsədrləri çox vacib sabitləşdirici rol oynadılar. Burada Rusiyanın rolu xüsusilə vurğulanır və hesab edirəm ki, hazırda nisbətən sabit bir vəziyyətə gətirilməyimizdə Kremlin gördüyü tədbirlər, Xarici İşlər Nazirliyi və Rusiya Silahlı Qüvvələrinin baş qərargahı əsas rol oynadı. Əlbəttə, Rusiya Federasiyasının rolu son dərəcə konstruktivdir, deyib. Ermənistan bir çox vətəndaş sual verir ki, niyə Türkiyə bir mənalı şəkildə Azərbaycanın mövqeyini dəstəkləyir, Ermənistan strateji tərəfdaşı olan Rusiya Federasiyası isə Ermənistanı dəstəkləmir. Anlamaq lazımdır ki, Rusiya Dağlıq Qarabağ münaqişəsinin həlli ilə məşğul olan ATƏT-in Minsk qrupunun həmsədridir. Rəsmi Moskva vacib və əsas vasitəçidir. Hərəkətlər də bu çərçivədə olmalıdır, deyə Paşinyan vurğulayıb. Bugün səhər saat 9:15 radələrində Dövlət Sərhəd Xidmətinin Qaradağ rayonunda yerləşən N saylı hərbi hissəsinin müddətli həqiqi hərbi xidmət qulluqçusu 2019-cu ilin aprel ayında həqiqi hərbi xidmətə çağırılmış əsgər Qurbanlı Natiq Elçinoğlu təsərrüfat işlərinin görülməsi zamanı ehtiyatsızlıq səbəbindən baş vermiş bədbəxt hadisə nəticəsində dünyasını dəyişib. Son xəbər azın verdiyi məlumata görə bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat xidməti məlumat yayıb. Dövlət Sərhəd Xidmətinin və Hərbi Prokurorluğun əməkdaşları tərəfindən hadisə ilə əlaqədar müvafiq araşdırma aparılır. Dövlət Sərhəd Xidmətinin rəhbərliyi hərbi qulluqçunun ailəsinə və yaxınlarına dərin hüznlə başsağlığı verir. Allah rəhmət eləsin. Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin qərarı ilə Azərbaycan Milli Elmlər Akademiyası Yüksək Texnologiyalar Parkı Məhdud Məsuliyyətli Cəmiyyətinin müşahidə şurasının yeni tərkibi təsdiq edilib. Son xəbər azın məlumatına görə qərara əsasən Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyev, müşahidə şurasının sədri, AMEA-nın akademik katibi, müxbir üzv Əminağa Sadıqov isə şuranın katibi təyin olunub. Yeni qərarda şuranın üzvləri siyasında AMEA-nın vitse prezidentləri, akademiklər Rasim Əliquliyev və İradə Hüseynova, eləcə də Aşkarlar Kimyası İnstitutunun direktoru akademik Vaqif Fərzəliyev də yer alıb. İyulun 29-u axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri taktiki pilotsuz uçuş aparatı olan PUA vasitəsilə Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu istiqamətindəki mövqələrimiz üzərində kəşfiyyat uçuşları keçirməyə cəhd göstərib. Müdafiə Nazirliyindən son xəbər aza verilən məlumata görə, hava hücumundan müdafiə bölmələrimiz tərəfindən düşmənin müşahidə aparmaq üçün uçurduğu PUA-sı dərhal aşkar olunaraq məhv edilib. İnsanların evdə olan ehtiyatı artıq tükənib. Bunu Qaynar İnfo-ya açıqlamasında Milli Məclisin deputatı Tahir Kərimli deyib. Onun sözlərinə görə karantin rejimi davam etdiyi müddətdə xalqın maddi durumunu təmin etmək lazımdır. Müvafiq qərar verilib ki, sərt karantin rejimi davam edən şəhər və rayonlarda işsiz kimi qeydiyyata düşənlərə 190 manat yardım verilsin. Hesab edirəm ki, hökumətimiz buna yenidən baxmalıdır. Hökumətdən xahiş edirəm, cəmaatın vəziyyətini nəzərə alsın. Məsələn, mənim imkanım var ki, əmək haqqımla dolanım, amma başqalarının buna imkanı yoxdur. İstəyirəm, hökumət bu məsələyə ciddi yanaşsın. Ehtiyatlarımız da var. Rəsmi şəkildə bəyan edilib ki, valyuta ehtiyatlarımız azalmayıb. Doğrudur, neft qiymətlərinin ucuzlaşması səbəbindən 5 milyard dollar ziyana düşmüşük. Amma valyuta ehtiyatlarından istifadə etməklə xalqın güzəranını yaxşılaşdırmaq olar. Tahir Kərimli bildirib ki, Bakıda yaşayan, amma rayon qeydiyyatında olan vətəndaşların rayona getməsinə şərait yaradılmalıdır.
Bundan başqa, maska taxmayan vətəndaşlara cərimə tətbiq edilir. Hesab edirəm ki, bu böyük narahatlıq yaradır. Belə dövrdə insanlarla həssas davranılmalıdır. Polislərin işini yüksək qiymətləndirirəm. Amma sərtlik müəyyən qədər azaldılmalıdır. Hesab edirəm ki, bir qədər də maarifləndirmə işləri aparılsın. Cərimədən öncə vətəndaşlara xəbərdarlıq olunsun. Hava istidir, insanlar nəfəs ala bilmir. Onları dərhal cərimələmək olmaz. Məlum olduğu kimi koronavirus infeksiyasının yayılmasının qarşısını almaq üçün Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Xaçmaz, Göranboy, Göygöl, Siyəzən və Şəkir rayonları ərazisində tətbiq edilmiş, sərtləşdirilmiş xüsusi karantin rejimi avqustun 5-nə dək davam edəcək. Avqustun 5-dən sonrakı müddət üçün isə hansı qərarın veriləcəyi hələlik məlum deyil. Hazırda insanları narahat edən əsas məsələlərdən biri də sərtləşdirilmiş karantin rejiminin uzadılacağı təqdirdə işsiz vətəndaşlara 190 manat bir dəfəlik ödəmənin verilib-verilməyəcəyi ilə bağlıdır. YHQ-QAZ saytı oxucuların bununla bağlı çoxsaylı suallarını nəzərə alaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı ilə əlaqə saxlayıb. Qurumun rəsmisi açıqlamasında hələlik bu barədə hər hansı bir qərarın olmadığını bildirib. Bu məsələ haqqında danışmaq hələ ki tezdir, çünki karantin rejimi ilə bağlı qərar verilməyib. Müvafiq qərar elan edildikdən sonra bu barədə danışmaq olar. Hazırda 190 manatlıq bir dəfəli ödəmələrin verilməsinə dair müzakirələr barədə heç bir məlumat yoxdur, deyə Fazil Talıblı qeyd edib.